Rəhman, qardaşım, bəlkə bir dənə rəvayət deyəsən. Olsun ey cemaat, belə olurdu rəvayət. Sanmayın ki yalandır, həqiqidir olandır. Çatırçılıq həyatı, çox sıxır cemaatı. Söhbəratın yerində, rayonların birində bir dənə cavan var imiş, haqqa tərəfdar imiş. Uzun sözün qısası var imiş bir anası, onunla fəxr edirmiş, haqq yolunu gedirmiş. Bir gün o qoca ana söylədi ki oğlana, gedir ömür karvanım, ay sənə qurban canım. Gəzirsən, əylənirsən və sasan evlənirsən. Oğul eşidib sözləri, işıqlandı gözləri. Dedi ki ay əziz ana, düşmə qəmə hicrana. Qoy deyim həqiqəti, sevirəm bir afəti. Namuslu qeyrətlidir, abırlı ismətlidir. Razılığı verərsən, o qıza elçi gedərsən. Ana dedi ki razıyam, bir işdən narazıyam. Bunu mənə tez deyərdin, bir kəlmə söz deyərdin. O qız gilə gedərdin, elçiliyimi edərdin. Mərd olur sevən gönül, heç indi də geç dögül. Qisməti var hər kəsin, göstər mənə adresin. O qızı sən sunalım mən, sonra rahat olum mən. Oğul da razılaşdı, ana durub azılaşdı. Sevinci ilə gülə gülə, tez yollandı qız gilə. Gedib alıb əzababın, qazandı öz savabın. Oğlan murada çatdı, sür sevənlər azaddı. Sevgisi möhkəm oldu, amma axırı qəm oldu. Üstünə xeyli keçdi, biz gün gəldi yetişdi. Gördü yoxdur imkanım, fikirdən əriyir canım. Çox götür qoy eylədi, neyniyim mən söylədi. Öz-özünə danışırdı, yanırdı, alışırdı. Birdən xəyala qaldı, dostun yadına saldı. Dedi uşaqlıq yoldaşım, canım dostum sirdaşım. Rüsiyyətdədir bu saat, özü də yaşayır rahat. Əvvəlcə zəng eyliyim, vəziyyətimi söyleyeyim. Razılıq versə əgər, yola düşsəyəm səhər. Zəng eləyir dostuna, dərdini atır ona. Deyir ay can cigərim, çoxalıb qəm kədərim. Həyatla üzlüşmüşəm, pis vəziyyətə düşmüşəm. İmkan var tut əlimdən, bu iki götür belimdən. Dosta deyir darıxma, onun üçün ürəyimi sıxma. Canım da qurban sənə,